Hormon insana ölənə qədər təsir edir. Ana bətni dövründə uşağın böyüməsinə təsir edən faktor bəslənmə, ananın orqanizmində olan patologiyalar və genetik faktorlar təsir edir. Bu barədə STV-də hər axşam saat 20:00-da canlı yayımlanan canlı həkim qəbulu proqramının qonağı endokrinoloq Lalə Alcan deyib. Uşaq doğulduqdan sonra, yəni 0 yaş deyilir, 0 gündən yenə hormonların bir rolu yoxdur, yəni onun inkişafında yenə bəslənmədir, qidalanmadır. Hətta bir uşaq düşünün ki, o uşaq anadan gəlmə boy hormonu defisiti ilə doğulub. Biz ona deyirik hipofizar nanizm deyirik də. Yəni hipofizdə boy hormonu ifraz olunmur və o cırtdan boylular. Sonra deyirlər ki, mənim uşağım məktəbdə amma da balacadır. Məsələ budur ki, o xəstəliyin diaqnozunu bir yaşa qədər qoya bilmir. Yəni, çox diqqətli bir pediatr olmalıdır və praktikasında onu görmüş olmalıdır neonatoloq ki, o doğulan uşağı bu hipofizar nanizmlə doğula bilər. Çünki birincisi qız uşağında o diaqnozu heç cürə qoymaq mümkün deyil. Kiçik üz, yəni doğulan uşaqların çoxunun üzü kiçik olur. Oğlan uşaqlarında daha rahatdır onun diaqnozunu qoymaq, çünki cinsiyyət orqanı çox kiçik doğulur. Orada da pediatr şübhələnməlidir, amma nə qədər şübhələnə bilər, nə qədər bir pediatrın praktikasında rast gəlinir ki, hipofizar nanizmə diaqnozu doğulanda qoya bilsin. Lalə Alcan qeyd edib ki, bir yaşından sonra artıq uşaqda böyümə, inkişaf geriliyi başlayır. Ən çox rastlanılan endokrin patologiya ana bətni dövrdə ya tirotoksikoza məruz qalmış uşaqlardır, yəni zəhərli zob deyə tabir etdiyimiz anada zəhərli zob var, oradan məsələn uşaq məruz qalıb ona və ya ana bətni dövrdə tam tərsi hipotiroidiyə məruz qalmış uşaqlar. Bu problemlər uşağın üzündə qüsurların olmasına da gətirib çıxara bilər deyə Lalə Alcan qeyd edib.